Müğənni Xatirə İslam, mərhum xalq artisti İlhamə Quliyevanın sağlığında onun haqqında dediklərinə reaksiya verib. Xatirə, əməkdar artist Elza Seyidcahanın oğlumun toyuna İlhamə xanımı dəvət etdi. O toyda günümü qara əskiyə büktü. Dedi ki, xalq artisti Nazbəri Dostəliyevanı, Xatirə İslamı və Xuraman Şuşalını niyə toya dəvət etmisən? Çağırdı məni və orada üstümə qışqırdı. Amma ölümünə yaxın başındakı tacını Xatirə İslamın başına qoydu. Sözlərini paylaşaraq bunları yazıb. Heç nə anlamadım, aramız həmişə yaxşı olub. Amerikada yaşayan aparıcı Səxavət Nur mərhum aktrisa Firəngiz Rəhimbəyova ilə bağlı paylaşım edib. O aktrisanın doğum günü olduğunu vurğulayıb. Səxavət paylaşımında yaşasaydı 65 yaşı olacaqdı, qısa şərhini yazıb. Səxavət əlavə edib ki, videodakı görüntülər onun sonuncu ad günündəndir. Aktrisa ad günündən bir neçə gün sonra vəfat edib. Qeyd edək ki, aktrisa ötən ilin avqustunda Amerikada ürək tutmasından vəfat edib. Əməkdar artist Ehtiram Hüseynov Laçından yeni görüntülər paylaşıb. Xanəndə uzun müddətli Laçındadır. Hər gün canlı yayım edib, izləyicilərinə oradakı gəzintisini göstərən ifaçı görüntülərini Instagram səhifəsində yayımlayıb. İzləyiciləri Ehtirama Laçına köçdüyü suallarını ünvanlasalar da, o cavabsız qoyub.